Salam, hər vaxtınız xeyir. Ağdaş Regional Mədəniyyət İdarəsi Ucar rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 13 saylı filial Xələçkən kitabxanasının müdürü Güldəstə Rəfiyeva. Mən bugün xanəndə Cabbar Qaryağdıoğlu'dan danışacağım. 19-cu əsrin il yarısında yetişən və musiqi tariximizdə ən görkəmli rol oynayan sənətkarlardan biri də Cabbar Qaryağdıoğlu'dur. Xalqın içərisindən çıxmış bu sənətkar özünün bütün mənalı həyatını klassik Azərbaycan musiqisinin inkişafına həsr etmişdir. Ömrünün 60 ilini xalqdan öyrəndiyi və topladığı 500-dən artıq mahnını işləyib. Azərbaycanın xanəndəlik sənətini yaratmağa həsr etmiş müğənni Zaqafqaziyada ən yaxşı xalq ifaçısı şöhrətini qazanmışdır. Cabbar Qaryağdıoğlu 1861-ci ildə Şuşada Seyidli məhəlləsində anadan olmuşdur. Atası Məşədi İsmail kişi boyaqçı idi. Bu sənəti Cabbara da öyrətmək istəyirdi. Lakin oğlunun gözəl səsi, anadan gəlmə istidadı Cabbarı başqa bir sahəyə istiqamətləndirirdi. Cabbar gilin evi şəhərin ən səfalı yeri olan Cıdır düzünə yaxın idi. Uşaqlıqda məhəllə uşaqları ilə qaya başında, 40 pilləkanda, ağzı yastı kahada quzu otaran Cabbar saatlarla dəlikdaşın üstündə oturaraq zümzümə edərdi. Sonralar bu zümzümələr 19-cu əsrin ən böyük xanəndəsinin yetişməsinə səbəb oldu. Cabbar Qaryağdıoğlunu Azərbaycan xalq musiqisinin canlı tarixi ensiklopediyası adlandırırdılar. Onun oxuduğu muğam və xalq mahnıları indi də Azərbaycanın musiqi xəzinəsinin ən qiymətli inciləridir. Şərqin vokal sənəti tarixində geniş xalq kütlələri arasında Cabbar Qaryağdıoğlu ilə müqayisə edilə biləcək ikinci bir müğənni yoxdur. Onun adı dünya vokal sənətinin bir sıra görkəmli sənətkarlarının adları ilə yanaşı çəkilir. Onun şahnazı, qatarı, heyratçısı musiqi xəzinəmizin ən qiymətli inciləridir. Cabbar Qaryağdıoğlu 20 aprel 1944-cü ildə vəfat etmişdir.